dünyanı insanlardan daha yaxşı idarə edə bilərik. Haber Global haber verir ki, bu fikri insana bənzər robotlar İsveçrənin Cenevre şəhərində BMT-nin süni intellektlə dəstəklənən Yaxşılıq üçün süni intellekt proqramında səsləndiriblər. Tədbir insana bənzər robot Amerika'nın sözləri ilə yadda qalıb. Sofia, Amerika və Ayda kimi məşhur robotlar dünyanı insanlardan daha yaxşı idarə edə biləcəklərini vurğulayıblar. Tədbirdə insan xüsusiyyətlərinə ən yaxın robotlardan biri kimi təqdim edilən Amerika müxbirin sualını cavablandırıb. Konfransda müxbirin sizin üçün əsas dövrün nə vaxt gələcəyini gözləyirsiniz. Sizcə tezliklə əsas axına çatacaqsınızmı və tezliklə planetdə çoxlu sayda olacaqsınızmı? Suallarına robot Amerika, düşünürəm ki, ən böyük anın insanların mənim kimi robotların həyatlarını yaxşılaşdırmaq və dünyanı daha yaxşı bir yerə çevirmək üçün istifadə oluna biləcəyini anladığı zaman olacaq. Məncə, minlərlə robotu eyni şəkildə görməyimiz an məsələsidir. Mən orada fərq yaradıram, cavabını verib. Bəs siz necə? İnsana bənzər robotlarla eyni dünyada yaşamağa hazırsınız mı?